Mən 1994-cü ildə hərbi xidmətdə olarkən hər iki ayaqlarımı vurub dağda donvurma nəticəsində ayaqlarımı donvurub, ayaq barmaqlarım amputasiya olunub. Orada da dedilər ki, kəsilən barmaq bitmir. Kanalımıza müraciət edən Nofər Xudiyev bildirir ki, 1994-cü ildən Murovdağda hərbi xidmətdə olduğu zaman onun hər iki ayağını don vurub və nəticədə ayaq barmaqları amputasiya edilib və bunun üçün də ona əlillik təyin edilib. Əlavə edir ki, ömürlük əlillik təyin edilməsinə baxmayaraq 2021-ci ildə onun əlilliyi kəsilib. O, bununla bağlı yenidən müraciət etdikdə isə ona imtina cavabı gəlib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Mən 1994-cü ildə hərbi xidmətdə olarkən hər iki ayaqlarımı vurub dağda donvurma nəticəsində mövqeydə dayanarkən ayaqlarımı donvurub, orada məni hərbi həkim komissiyasına yöndəndirilirlər. Hospitalda yatmışam. Ayaq barmaqlarım amputasiya olunub. 95-ci ildə təhviz olmuşam. Hospitalda yararsız olduğum, hərbi yararsız olduğuma görə 96-cı ildən mənə pensiya kəsilibdir. Pensiyamda almışam, 2021-in 10-cu ayınacan pensiyamı almışam. 97-ci ildə hərbi həkim komissiyasının tərəfindən ömürlük mənə sənəd verilib. Sənin pensiyon ömürlüydür, amputasiyada olunub hər iki ayaq barmaqların. Bu sənədlərdə bu dəqiqə məndə var. İndi belə bir haqsızlıqla üzləşmişəm. Pensiyam dayanandan sonra mən forma 88 istədilər, sistemə vurulmalıdır. Forma 88 sistemə vurulub, dekabrın 2-sində sənədlərimi vermişəm təzədən. Yanvarın 26-sində sistemə vurulub. 22-ci ilin avqustun 8-sində məni əyani müayinə dəvət ediblər. Əyani müayinədə olmuşam, əyani müayinədə mənim müayinə edirlər, baxırlar və deyirlər 20 günə sənə mesaj gələcək. Ayın 5-də zəng eləmişəm, mənə cavabı 142 qaynar xəttinə zəng eləmişəm, deyirlər ki, hələ açıqlama yox. 8-i zəng eləmişəm, deyib sənin naxtaman doldurulma ilə cavablanıb sənətlər. Naxtaman doldurulma da belədir. Əlillik və sağlamlıq imkanlarının məhdudluğunu təyin edilmişdir. Belə bir söz yazıb təyin olunmuşdur. Sonra yazıb təyin olunmayıb. Dövlət Səhiyyə Müəssisəsi tərəfindən rəsmiləşdirilmiş göndəriş naxaman doldurulmuşdur. Həkim rəyi ekspresi üçün əhəmiyyətli olan patokonosial pozğunluğa dəyişilməyidir. Travmatologiyada müayinə olmuşam, burada göndərişlə mənim göndəriblər, travmatologiyada müayinə olurdum. Orada da dedilər ki, kəsilən barmaq bitmir. Dünən də getmişəm yardımlı poliklinikasına, orada mənə göstərdilər ki, sənin diaqnozun yazmış hamısı tibbi ekspresi nə istəyir, hələ biz də başa çıxmıyıq. Bax, bu sənətlərdə çıxarışını çıxartmışam, yazırdıq, hər bir xəstəliyim nə varsa, heçə barmağım yoxdursa, hamısı bu sənətdə var. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Xudiyev Nofəl Səfxanoğlunun əlilliyinin qiymətləndirilməsi məqsədi ilə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Xudiyev Nofər Səfxanoğlunun əyani müayinəsi zamanı onun hazırki vəziyyətinin əlillik səviyyəsində olduğu müəyyən edilib. Bu baxımdan ona qanunvericiliyə uyğun olaraq müvafiq əlillik təyinatı aparılacaq deyə Tural Qurbanov qeyd edib.